Burada qəribə bir fiqur var. Onun bəzi ölçüləri bizə məlumdur. Buradakı tərəfin uzunluğunun 3.5 olduğunu bilirik. Bu tərəfin uzunluğu isə 6.5-dir. Buradan buraya qədər olan məsafə 2, bu məsafə isə 7-dir. Bu hissənin ölçüsü isə 3.5-dir. Verilənlərə əsasən fiqurun sahəsini tapmağa çalışaq. Videonu dayandırıb məsələni həll etməyə çalışın. Hesab edirəm ki, cəhd etdiniz. Burada diqqət yetirməli olduğumuz bəzi məqamlar var. Gördüyünüz kimi, burada 2 ədəd üçbucaq var. Onların bütün ölçüləri bizə məlumdur. Ən azından oturacaq və hündürlüyün ölçüsünü bilirik. Hansı ki, sahəni hesablamasında əsas rol oynayırlar. Eni 2, uzunluğu 3.5 vahid olan düzbucaqlının sahəsini tapmaq üçün 2-ni 3.5-ə vurmalıyıq. Bu üçbucaq Bu düzbucaqlı üçbucaqdır. Düzbucaqlının yarısına bərabərdir. Üçbucanın sahəsi onun sahəsinin yarısına bərabərdir. Odur ki, bu hissənin sahəsi 1/2 * 2 * 3.5. 1/2 * 2 = 1, 1. 1 * 3.5 = 3.5 kvadrat vahid. Deməli, bu hissənin sahəsi 3.5 kvadrat vahiddir. İndi isə buradakı üçbucuğun sahəsini tapaq. Burada da hündürlük 3.5-dir. Oturacaq 7-dir. Odur ki, sahə bərabərdir 1/2 vur 7 vur 3.5. 1/2 vur 7 bərabərdir 3.5. Vur 3.5. Bu hissə 3.5. Onu 3.5-ə vurmalıyıq. Hasilin nəyə bərabər olduğunu tapaq. 3.5 vur 3.5. 5 vur 5 bərabərdir 25.

5 üsgel 0 bərabərdir 5. 7 üsgel 5 bərabərdir 12, 1-i yadda saxlayırıq. 1 üsgel 1 bərabərdir 2. Buradakı 1-i də əlavə edək. Onluq kəsrinin sağında 2 rəqəm var. 1,2. Ona görə də cavabda onluq kəsrinin sağında 2 rəqəm olmalıdır. Belə ki, buradakı sahə 12 tam 125 kvadrat vahiddir. Bu hissəni hesablamaq bir qədər çətin ola bilər. Çünki bu qəribə formalı bir trapeziyadır. Amma maraqlı cəhət ondan ibarətdir ki, onu asanlıqla bir düzbucaqlıya və üçbucağa ayıra bilərik. Sahəni hesablamaq üçün lazım olan ölçüləri tapa bilərik. Buradakı düzbucaqlının uzunluğunun nə qədər olduğunu tapaq. Düzbucaqlının uzunluğu 2 + 7 vahiddir, yəni 9 vahid. Bu məsafənin 3.5 olduğunu bilirəm. Buradakı hissə 3,5 olarsa, bütün tərəfin uzunluğunun 6,5 olması üçün bu tərəf 3 olmalıdır. İndi sahəni hesablaya bilərik. Bu düzbucağının sahəsi hündürlük vur uzunluğa, yəni 9 vur 3,5-ə bərabərdir. 9 vur 3,5. Bu hasilin nəyə bərabər olduğunu hesablayaq. Bu ifadə 9*3 + 9*0.5-ə bərabərdir. 9*3 = 27. 9*0.5 bu 9-un yarısı demək, yəni 4.5. 27 + 4 = 31. Odur ki, cavab 31.5-ə bərabərdir. Onların hasilini bu üsulla da hesablaya bilərsiniz. Bu hissənin sahəsi 31.5-dir. Buradakı üçbucağın sahəsi isə 9*3 / 2-ə bərabərdir. Üçbucağın sahəsi hesablayırıq. 9 vur 3 bərabərdir 27. 27 vur 1/2 bərabərdir 13.5. Bütün fiqurun sahəsini tapmaq üçün bu sahələrin cəmini tapmalıyıq. 31.5 + 13.5 + 12.25 + 3.5

Deməli, bu fiqurun sahəsi 60.75 kvadrat vahiddir.